salam değerli izleyicilerimiz. After Talk verilişinin növbəti sayı efirdədir və bugün bizim qonağımız yenə də Azərbaycanın məşhur simalarından biri olan müğənni Niyam Salamlı. Niyam bəy, salamlayırıq sizi. Salam edin, hamımızı salamlayıram. Dinləyicilərə, baxanlara, hər kəsə də salam söyləyirəm. Dostlar, onu da bildirək ki, bizim belə deyək, bu proqramımızın digər proqramından fərqi ondan ibarət olar ki, həm sevilən simalar öz həyatında, ümumiyyətlə başına, avtomobillə bağlı başına gələn maraqlı hadisələr, gördüyü və özünü yaşadığı maraqlı hadisələr, eyni zamanda da avtomobillə bağlı olan məsələlərlə öz fikirlərini bildirəcək. Düşünürük ki, həm də avtomobil həvəskarları üçün bu izlənilən bir verilişlərdən olacaq. Elə vaxt itirmədən, Niyam bəy, sizin icazənizdə keçək maşınınızla bağlı sağlığınıza. Bu avtomobili neçə almışsınız? Məndə Hammer idi. İndiki avtomobilin markası? Hə, o yola görə almışdım. Asfalt gördüm ki, yəni normallaşır. Sonra həmən Hammeri mənə satan mənim dostumdur. Elə bir şey Hammeri ona verdim. Üstündə də verdim. 10 min verdim. 30 minə gəldi mənim, amma dostum olaraq yaxşı verdi, yəni bu yaxşı qiymətə verdi. Siz belə deyək, heç də infrastrukturu yüksək səviyyədə olmayan rayonların birindən belə deyək, Bakıya gəlmişsiniz, kariyerinizi qurmuşsunuz, Masallı rayonu, Azərbaycan cənubu. Nə qədər təbiəti gözəl olsa da, müəyyən belə deyək, çatışmamazlıqlar var. Təbii ki, çatışmamazlıqlar çoxdur, baxımsızdır. Bəli, belə nəzərə alsaq, ilk avtomobiliniz təbii ki, pahalı maşın olmayıb, çünki o yollarda elə də uyğun deyil. Bəli, Ayşı ilk maşınım olub, Volkswagen olub. Mən ondan yəni razı olmuşam. O maşın çox güclü maşın. Hər halda yollarda sizi yarı yolda saxlamırdı ki, yəni? Yarı yolda saxlamırdı, amma mənim naşılığımdan avar, böyük bir qəza keçirdim ondan. Bəli, o barədə danışarıq, bir şey deyək, amma belə deyək, rayon sakinləri bəzən deyir ki, belə bir deyim də var, sovetin maşınlarında heç bir şey çatmaz, onlar daha yaxşı. Ümumiyyətlə, necədir münasibətiniz? Yox, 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 o nə sözdür, yox. Necə, yəni, sovet maşında kondisioner var, sağ ol. Yox, indi bilirsiniz, olur da, həvəskarlar var. Onlar, nə bilim, Niva sürənlər, rol 7 sürən qaqaşlar çındır. Onlar, yəni, nə bilim. Yəni, düşünmək olarmı ki, Niyam bəy, belə bir şeydir, yəni, bilmirəm, sualınız sizə necə təsir eləyəcək. Müğənnilər bir qədər digər sahələrə baxanda bir qədər fiziki əmək az sərf eləyir, pul qazanır, işləyir, yəni yaşayır. Ola bilərmi ki, o baxımdan artıq 06-ı bəyənmirsiniz, 07-ni, jübülini? Yox, həşə, yox. Tək müğənni deyil ki, adı sıravı adam görürsən ki, yəni göz qəmələri, sizin özünüz. Misal üçün, indi 07-i alın, ömrünüzün axırına qədər 07-i sürün, necə istəyirsiniz ki? 07-i sürəndən sonra biraz rahatlıq istəyirsən. Amma elə insanlar var ki, nə bilim, brrr, hırr, dırr, o mənlik deyil. Yəni, mən o pafıçın maşını almamışam. Amma yox, təhlükəsizlikdən, komfortdan danışırsınız. Siz 2015-ci ildə Ford markalı avtomobillə qəza törətmişdiniz. Vay, qəza törətməmişdim, problem yarandı. Bəli, nəsə belə bir anlaşılmazlıq olun, nəsə bir problem olmuşdu. Belə sizinlə idarə etməni desən itirmişdiniz. Bəli, bəli, Ford ailəsində, Fordun, yəni, necə deyələ, o markada iki dəfə elə bir şey yaşandı. Mənə dedilər, məhkəməyə bir, dedim, ay qardaş, məhkəmə nədir? Yəni, maşın əlimdən çıxdı, nə məhkəmə, nə məhkəmə, heç nə eləmədim, yəni. Dedilər ki, sən onu məhkəməyə versiydin, misal üçün, nə bilim, nəsə ala bilərdin. Çünki maşının beyni qurudu. Çünki sözümü ona gətirmək istəyirəm ki, sovet avtomobillərində də eyni problemi bəzən görürsünüz, Fordda da yaşandı, yəni. O, bu həyatdır, o mənim imtihanım idi, istəyir, Ford olmasın, samolyot olsun. Sizin bu maşında sonraki arzunuz hansızdır, nə sürmək istəyirdiniz? Mənim bir dənə arzum olub ki, faytonum olsun, atla gəzim. Bilmi, o qədər indi eski kinolara baxmışım, nağıllara baxmışım, yəni uşaqlıqdan başımda o qalıb mənim ki, faytonla gəzmək, yəni 10 manat olar, 1000 manat olar, yəni o şey yox ha, sadəcə olaraq faytonu, ay ya Bentley sürüm, ay mənim maşınım olsun, yox. Ev öz olsun, arzu edirəm ki, hər kəsin arzusu ev arzusu olsun və can sağlığı olsun, bitti. Maşın reality show-da finala yaxın əlinizi çəkib getdiniz və demək olar ki, o vaxta qədər bir neçə dəfə hətta verilişdən getmək istəyirdiniz. Belə görünürdü ki, oranın avtomobilini bəyənmədiniz. Yox, mənim xarakterimə uyğun olmayan şeylər, mənim düzlüyümü, mənim əqidəmi, mənim heç nəyimi, nə maşın, nə Bentley, heç bir pul əymiyib, o şeytandan uzaq olmuşam. Və arzu edirəm ki, heç vaxtı birdən elə deməzlər də, yəni deyərsən ki, eləməmişəm, yəni eləməmişsən, Allah sənin qabağı çıxardır, edirsən. Ona görə də
Mən o şeyi demək istəmirəm, amma mən istədiyim ki, maşın şouda hamı bilirdi ki, hətta tamaşaçılardan başqa, yəni oradakı iştirakçılar bilirdi ki, mənim konsertim vaxtında o maşın şou yarandı. Mən elan elədim ki, xahiş elim, çıxardın da məni. Heç kim də məni, nə bilim, xətrimə dəymirdi, niyam, əziz deyirdi məni, nə bilim. Amma orada çox şeylər, qrupu özünüz bilirsiniz də, qruplaşma başlayır, nələr başlayır. Yəni orada böyük bir məktəb, böyük bir, necə deyərlər, indiyə qədər necə yaşamışsan, üzr istəyirəm, loru dildə deyim, belə tripaş danışırsan, ha? Bəli. Ged ora görüm indi, üz-üzə qal, o həmən insanlarla, bəyənmədiyin insanlara deyirsən, onu oxuyur, o filan kəs kimdir? İndi ged üz-bə-üz, onu ona de. Aha. Ha. Amma bir məsələ də var Niyan bəy, sizin müsahibələrinizlə həmin verilişdəki atdığınız addımlar heç də üst-üstə düşmürdü. İndi bir məqamı diqqətinizə çatdırım. O şoudur, maşın şou. Ya, şoudur, təbii, siz orada öz taktikanızı yerini, belə deyək ki, yeridirdiniz. Sizin komandada, belə deyək, sizin işbirliyi qurduğunuz orada adamların xanımları da əksəyir etdi, düzdür. Məntiqlə belə çıxır ki, siz özünüz yəni qalib olmasanız, belə o xanımların qalib olmağını istəyirdiniz. Amma digər müsahibələrdə bildirirsiniz ki, xanım xanımlara, yəni sən maşını verə bilərsən ona, bəlkə onun ehtiyacı var, bir ildən sonra satacaq. Ya orada qayda var mı? Yo, bir ildən sonra satılır. İndi yaxsı, belə bir şey deyək, bir yerdə müsahibədə... Ehtiyacı olanlara, mən maşın sürürəm. Orada kimin ehtiyacı, hamı məşhur adamlar, illərlə pulun yığdığı adamlar idi. Yo. Kimin orada ehtiyacı vardı? Ne danışırsın ki, xanımlar var idi. Hansı xanımlar, məsələn? Heç misal, Zümrüt xanıma, həqiqətən, yəni özdə onu şey eləmək istəmirəm. Ondan əlavə hamı da bilirdi ki, onun o biraz yəni o xəstəxana ilə nə ilə bağlı biraz şey var idi və yəni necə deyim sənə. Yəni siz sırf köməkli elirsiniz, maşın qalib olub satılsın. Yox, necə maşını ehtiyacı varsa, laf Fatma xandır, ehtiyacı var da yəni ayağı şişə gəlib istəyir də qardaş bunu. Yox, belə deyək də, Fatma xanım illərlə işləyib, qazandığını da qazanır, belə deyək də, yəni sən əziyyəti haqqında, əziyyət çəkdiyi müqabilində, indi də pensiya alır yəqin ki, digər aktorlar, istedadlı aktorlar var ki, indi ən zəif pul olan mən idim. Aha. Gəl belə konkret danışaq. Amma mən pula satılan pul şeytan deməkdir. Mən pula satıla bilmərəm ömrüm. Başa düşürsünüz. Mən maşına, pula nə isə bir dəqiqəyə, bir saniyə hər şeyə tüpürüb. Deyəsən, siz mənim sualımı artıq öncədən anladınız deyə biraz qaçmaq istəyirsiniz sualdan. Gəlin qayıdaq əvvələ. Bir müsahibənizdə də bildirirsiniz ki, qadın ümumiyyətlə avtomobil idarə etməməlidir, qadın ara avtomobil. Qadın maşın idarə eləyəndə qadınların hamısına şamil eləmirəm ömrüm. Bu hamısına şamil eləmək olmur. Qadınların 100%-ünün 80%-ini deyirəm. Qadınlar... O 20%-i kimi aid edirsiniz? Can, bax deyəcəm sizə. Qadınlar ki, qadın ki maşın sürdü, olur müstəqil, kişiləşir. Ömrü. Alternativ yollarla gedir. İlkin... Yəni, maşın sürür, maşını var, yəni biraz müstəqilləşir. Qadının... Ola bilər qadın müəllimədir. Ona lazımdır. Qadın var ki, misal üçün, həkimdir, ona lazımdır, işinə uyğun. Amma elə qadın var ki, o maşın sürməməlidir. Maşın sürəndən sonra işi var, maşını var, kişiyyatdan çıxır. İndi avtomobilizin yanacaq sərfiyyatı da kifayət qədər yüksəkdir, mən bildiyim. Yox, o xamirdən yaxşıdır. Şükür ki, yəni o maşından şey ola bildim, qurtula bildim. Bəli, sualımı hara gətirmək istəyirəm, bilirsiniz, elektrik enerjisini işləyən avtomobillər var, Tesla, yəqin məlumatınız var. Var. Necə düşünürsünüz, gələcəkdə bu imkanınızın biraz aşağı olmağını nəzərə alıb Tesla ilə idarə etmək istəyərdiniz mi? Maşın çünki elə bir şeydir ki, ikinci ev sayılır, sənə qurban. Bəli. Kasıb oldun, nə oldun olsun, maşının istəyirsən olsun, ailənlə dənizə get, arası get. Amma kasıb da, bu karantində Niyam Salaminin yetərincə, ancaq mahniyə, sənətə, şeiriyyata, incə sənətə özü üçün, pul xərclədiyi üçün pulum biraz az qalıb, yoxdur demək olar ki. Çünki mən gecə ilə 100 minlə gəlsə bir ayın içində o ancaq sənətə gedməlidir.
ürəyimdən keçən mahnılar var ha. Onu hələ oxumamışam. Mahnılar yəni kifayət qədər pul ayırırsınız da belə. Nə danışırsınız siz? Necə aranjmanı var, bunun klipi var. Necə yəni nəyə almaq? Bir düzdür. Kiminsə qazancını hesablamaq elə də etik sayılmır. Hər halda siz ictimai insansınızsa, məncə siz bu sualı sizə vermək olar. Təxminən normalda ayda gəliriniz və sənətə qoyduğunuz belə deyək, karyeranıza xərclədiyiniz pulların miqdarı nə qədərdir? Ayda ola bilərsən, mahnıya verə bilərsən. Ayda yox, ayda deyil. 3 aydan bir, 2 aydan bir. Təxminən. Ola bilər ki, 10 minə yaxın şeyə verirsən. 2 dənə mahnıya. Bəli. Klipindən nə. Ümumi yəni, hər şey. 10 minə ayırdım. Benzininizə də ayırdım. Misal üçün, necə deyərlərsə, ayda olub ki, 15 min qazanmışam. Ayda olub 10 min qazanmışam. Ayda olub ki, misal üçün, 20 min qazanmışam. Ayda olub 8 min qazanmışam. Ay olub 5 min qazanmışam. Ay olub, ümumiyyətcə pul gəlməyib. Məhərrəm ayıdır. Pulsuz toya gedirsiniz ümumiyyətlə, ehtiyacı olana. Ay can, əlbəttə ki. Çünki mənə zəng gəlib, ağlaya-ağlaya qadın deyir ki, bir balam var, deyir. Aha, nəməz burdur ki, sizə görə ağlayır. Yo, istəyir də sən onu. Bir sual verim də, gəl Səmi Cabir. Ümumiyyətlə, sizi toyunda görmək istəməyən adam var, belə bir adam tanıyırsınız ölkədə. Olar, niyə olar? Yox, şəxsi olaraq sizi bəyənməyə bilər. Amma hər halda qonaqların qabağına bizim toyda niyam salami oxudu deyə. Prestijdir də hər halda. Nə bilim, hər kəs. Mən hər kəs zəng elib ağlayıb, yəni siz necə ayıra bilirsiniz ki, bu adam? Yox, mən istiyyatlı adamam, ömrüm necə, mən incəsənət adamıyam. Sən mənə elə sual verirsən ki, mən milyonlarla müğənni insanlar qarşısına çıxır. 16 min, 10 min, 3 min, neçə min. Tək canınla milləti yola verirsən, millətin gözünün içinə baxıb sən mahnı oxuyursan. Necə yəni, mən insanı, oturanda maşına bilirəm ki, siz kimsiniz.